Artıq bütün müsəlmanların həsrətlə gözlədiyi 11 ayın sultanı Ramazan ayındayıq. Hər il milyonlarla müsəlman Ramazan ayı ərzində oruç tutur və müəyyən müddət ac, susuz qalır. Bu il ölkəmizdə oruç tutan insanların gün ərzində nəfsləri ilə sınaq müddəti təxminən 17 saata yaxındır. Həkimlər xəbərdarlıq edir. Nə deyir? Sözü gedən zaman çərçivəsində səhətimizdə narahatlıq yaşamamaq üçün qidalanmamıza biz diqqət etməliyik. Necə diqqət etməliyik? Diqqət ekranlara. 11 ayın sultanı Ramazan. Bu ayda oruç tutan insanlar 16-17 saat aç, susuz qalır. Amma məqsəd təbii ki, bu deyil. Əsil məqsəd ruhun təmizlənməsi, insanın öz nəfsinə qalib gəlməsidir. Bəs maraqlıdır, bu günlərdə oruç tutan insanlar necə qidalanmalı, hansı qaydalara əməl etməlidirlər ki, bu onların səhhətinə hansısa bir zərər yetirməsin. Mütəxəssislər bununla bağlı nə deyir? Mübarək ayda qida qəbulunu azaltmaq həzmin rahatlığı üçün şərtdirmi? Ramazan ayı boyunca qida qəbulunu azaltmaq deyil, qidanı balanslaşdırılmış şəkildə qəbul eləmək şərtdir. Ən önəmli faktor isə gün ərzində aclıq saatının uzun olması ilə əlaqədar olaraq həm imsakda, həm də iftarda kifayət qədər maye qəbul eləməkdir. Günlük 2 litr, 2 litr yarım mayeni bölməklə sahur və iftarda ortalama qəbul eləmək vacibdir. Su ilə xurma ilə orucumu açıram, sonra da Allah verəndən yeyirik də. İftarda əsasən yüngül yeməklərə fikir vermək lazımdır ki, yəni mədə ac qaldığına görə elə çox gücə düşməsin. İmsakda əsasən yumurta, nə bilim belə doyurucu yeməklər. Mütəxəssislər bildirir ki, imsakda və iftarda qəbul olunan qidalar bir-birindən fərqlənməlidir. Belə ki, sahurda gün ərzində bizi tox tutan, orqanizmimizi vitamin, mineral və proteinlə təmin edəcək təamların qəbulu mütləqdir. İmsakda yumurta, yulaf, vələmir kimi lif tərkibli, qatıq, kəsmik, xama kimi ağartı məhsullarından istifadə məsləhət görülür. İftarda isə daha yüngül, tərəvəzli, az miqdarda heyvan mənşəli məhsullara üstünlük verməklə qidanı balanslaşdıra bilərik. Ramazan ayı boyunca duzlu qidaların qəbulu heç bir düzgün deyil və şəkərli qidaların, çünki bu bizim suya olan ehtiyacımızı artırar, gün ərzində susuzlaşmamıza səbəb ola bilər. Həddən artıq yağlı qidaların da həzmi çox çətin ola biləcəyinə görə mədə bağırsaq problemləri yarada bilər. Xüsusilə də iftar saatının gec olması ilə əlaqədar daha gec saatlarda yemək yeməyimiz bu kimi problemləri daha da artıra bilər. Mümkün qədər məhdudlaşdırmaq lazımdır. Bir mənalı olaraq müqəddəs ay boyunca duzlu, şəkərli və yağlı qidaların qəbulu minimum şəkildə tövsiyə olunur. Ramazana özəl iftar menyusu təklif edən restoran sahibləri də bu prinsipə əsas tutur. Kompleks olaraq 8 yemək çeşidlərindən ibarətdir. Buna qəlyanaltı da daxildir, salatlar da daxildir, şorbalar da daxildir, meyvədir və xurma və sular, çaylar, içəcəklər. Tam olaraq kompleks şəkilində bir adam başına bu 7 manat 90 qəpik dəyərindədir. Hazırladığımız iftar menyusunda da bu onları da nəzərə almışıq ki, tam olaraq yağlı olmasın, tur və çox belə deyək, quru da olmamağı şərtdir ki, mədə və digər bir şeylərdə narahatçılıq yaşanmasınlar. O ki, qaldı təamları dadmazdan əvvəl əksər insanın iftarı su və xurma ilə açmağa üstünlük verməsinə. İftarı su və xurma ilə açmaq çox məntiqsiz deyil. Çünki gün ərzində düşən qan şəkərimizi stabilləşdirməyə yönəlik bir hərəkətdir bu. Xurma çox faydalı bir qida maddəsi olsa da, təəssüf ki, Ramazan ayında həddən artıq miqdarda tükətilir. Buna biraz miqdar nəzarət eləmək vacibdir. Çünki ciddi bir şəkildə karbohidratlı qida məhsuldur, baxmayaraq ki, lifi var. Ramazan inanclı insanlar üçün özəl bir aydır. Bu ayda orqanizm yenilənir, insan özündə müəyyən rahatlıq hiss eləyir. Təbii ki, əgər sağlam, düzgün və normasında qidalansa, oruç tutmaq ilk növbədə ruhumuzun möhkəmlənməsi, iradəmizin güclənməsi üçündür. Amma cismimizin zərər görməməsi də əsas şərtdir. Orucunuzun qəbul olunması diləyi ilə. Nazənin Zaman, Elmir Məmmədov, Gəncə.